9 fevral tarixində atmosfer havasının keyfiyyətinin qiymətləndirilməsi Bakı şəhərinin Xətai, Səbail, Nərmanov, Nizami rayonları, Gəncə və Sumqayıt şəhərlərinin ərazisində fəaliyyət göstərən avtomatik stansiyalardan daxil olan məlumatlar əsasında aparılmışdır. Avtomatik stansiyalardan əldə olunmuş məlumatlara əsasən Bakı, Gəncə və Sumqayıt şəhərlərində təyin olunan hava keyfiyyəti göstəriciləri orta sutkalıq yol verilən qatılıq həddini keçməmiş, lakin günün bəzi vaxtlarında qaz qarışıqlarından azot 4 oksid, Bakı şəhərinin Nizami rayonu və Gəncə şəhərində normadan 1,2 dəfə yüksək, Sumqayıt şəhərində isə 2 dəfə yüksək müşahidə olunmuşdur. 10 fevral səhər saatları üçün avtomatik stansiyalardan əldə olmuş məlumatlara əsasən, Bakı, Gəncə və Sumqayıt şəhərində təyin olunan hava keyfiyyəti göstəriciləri norma daxilində müəyyən edilib. Meteoroloji şəraitlə əlaqədar gün ərzində havada zəif çirklənmə səviyyəsi müşahidə olunacağı ehtimal olunur.